Hər vaxtınız xeyir olsun, istəkli tamaşaçılar. Xoş gördük sizi. Yenə də sizinlə görüşə gəlmişik və inanın ki, sevinə-sevinə gəlmişik. Çünki bilirsiniz ki, qarşıda bayramlar oldu. Biz elimizin, obamızın necə deyim, müqəddəs bayramlarımızdan biri və dini bayramlarımızdan biri və Novruz bayramını qeyd elədik. Elə bu bayramlar münasibəti ilə mən bütün Azərbaycan xalqını təbrik edirəm. Qoy bu Novruz bizim elimizə, obamıza xoşbəxtlik gətirsin, əminamanlıq gətirsin, sülh gətirsin. Qoy bu Novruzda Azərbaycanda yanan tonqalları inşallah biz işğal olunmuş torpaqlarımızda, Qarabağda, Şuşada, Laçında yandıraq və Novruz bayramını qeyd edək. İnşallah o günlərə də az qalmıyor. Bugün dövlətimizin sayəsində və Allahın köməkliyi ilə tezliklə o işğal olmuş torpaqlarımızı azad edəcəyik. Əlbəttə ki, tonqallarımızı orada yandıracaq. Allah muradımıza çatdırsın hamımızın. İstəkli tamaşaçılar, bu günləri çox maraqlı bir veriliş olacaq və odur ki, kanalı dəyişməyin. Yalnız və yalnız sevimli kanala, Space-ə baxın. Yəni, Space kanalı bu günləri, bu verilişi açmaqda məqsədi olub ki, psixoloji elminə xidmət etmək və psixoloji dəstək durmaq insanlara. Bugün hər bir insanın mənəviyyata ehtiyacı var. Mənəvi bir dayağa, mənəvi bir dəstəyə ehtiyacı var. Və bunun üçün də Space kanalının rəhbəri, çox hörmətli kino rejissorumuz Vagif Mustafayevə öz dərin minnətdarlığımı bildirirəm. Çünki mənim Facebook səhifəmə, mənə gələn məktublar və zənglər onu bir daha göstərir ki, Space kanalının rəhbəri Azərbaycan xalqına böyük hörmət və ehtiram göstərib bu verilişi açıb və bu verilişdə də insanların sırf psixologiyasına xidmət edən bir verilir. Əlbəttə ki, ideyanı da hörmətli rejissorumuz Space kanalının rəhbəri Vagif Mustafayevin ideyanı da biz həyata keçirdirik və buradan da mən bütün tamaşaçıların adından Vagif Mustafayevə öz dərin minnətdarlığımı bildirirəm ki, bu verilişi açıb psixologiya elminə xidmət etdiyi üçün. Və vaxt gələcək ki, bunun da qiymətin insanlarımız özü verəcək. Yəni ki, bugün hər bir kanalda, hər bir yerdə sponsorsuz heç bir veriliş getmir. Amma bu veriliş məhz Space-in öz maddi hesabına bu veriliş açılıb və bu da insanlarımızın psixologiya elminə və insanların psixoloji durumuna xidmət edir. Ən gözəl eşq olsun Space kanalına. Və bu günləri doğrudan da hər bir insan istəyir ki, özünə həmdəm axtarır, həm söhbət axtarır. İnsanlarda bu günləri maddiyyata yox, əsasən mənəvi qıtlığa ehtiyac var. Kimə dərdimizi deyək, kimə sərimizi, elə söhbət var ki, atamıza, anamıza, ailəmizə deyə bilmədiklərimizi, yəni psixoloqlara deyirik və psixoloqlardan dəstək istəyirik. Bax, canlı bağlantıdır, zəng vurub. Öz məsləhətinizi bizdən istəyə bilərsiniz. Biz də əlbəttə ki, sizə dəstək duracaq. Bizim əlaqə nömrəmiz 538-08-63. Bir daha təkrar edirəm. 538-08-63 nömrəli telefon aktivdir. Şəhər nömrələrindən yığa bilərsiniz. Amma psixoloji dəstəyə görə bizimlə əlaqə saxlamaq istəyirsinizsə, 050-499-99-39 nömrəli telefondan zəng vurub, bizimlə birbaşa əlaqə saxlaya bilərsiniz və psixoloji dəstək ala bilərsiniz. Odur ki, yubatmadan bizim qonağımızı dəvət etmək istəyirəm. Bizim qonağımız həmişə siz efirlərimizdən görmüşsünüz. Psixoloq Lalə xanım Sadıqovadır. Lalə xanım, gəlin, xoş gəlmişsiniz. Həmişə siz gələsiniz, buyurun, əyləşin. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sizin keçmiş bayramınız da mübarək olsun. Çox sağ olun, sizdən bahəm, bütün Azərbaycan xalqı ilə bahəm. Təşəkkür edirəm ki, İlham Məlim, bu günləri yenə də məni öz verilişinizə dəvət etmişsiniz. Space kanalın rəhbərliyinə minnətdarlığımı bildirirəm. Həqiqətən də siz bayaqdan danışırsınız, mən qulaq asıram sizə. Doğrudan da bu veriliş psixologiya elminə çox böyük töhfələr verib. Yəni, ən azından xalqımızın marifləndirilməsində, yəni insanlarımızın psixologiya elminə qiymət verməsində, özlərinin psixoloji durumuna qiymət verməsində, yəni özlərini tanımasında bu verilişin çox böyük rolu var. Buna görə təşəkkür edirəm sizə. Açıq danışaq, siz özünüz müəlliməsiniz, harada dərs verirsiniz? Qızlar Universitetində. Qızlar Universitetində psixologiyadan dərs verirsiniz, düzdürmə? Bəli. Lalə xanım, bax, gəlin açıq danışaq. Artıq bu veriliş bir müddət efirdə getdi və bir müddət dayandı, sonra yenə də getdi. Gəlin açıq danışaq ki, bugünə qədər
Spes televiziyasında bu psixolojiye ait bu veriliş, etibar edin verilişi olmamışdan qabaq insanlarda psixoloqla psixiatrı səhv salırdılar. Yalan mı deyirəm? Yox, düzdür. Da, doğrudan. Ama indi bu efirə gedəndən sonra Spes kanalı bu ideyanı sağ olsun Vagif Mustafayev bu verilişi yaradandan sonra indi hər bir yerdə psixoloq dəvət olunur. Artıq psixoloqsuz heç kim hərəkət eləmir. Yalan mı? Bəli, bəli. Bilirsiniz, əslində belədir ki, biz yetişdirdiyimiz tələbələrin hər birinə çox vaxtı deyirik ki, yəni siz çalışın ki, psixoloji biliyi insanlara yayın. Çünki insanlar psixoloji biliklə silahlananda özlərini hər hansı bir çətin situasiyada idarə edə bilirlər ən azından. Və doğrudan da tələbələr ayrı, amma efir tamam başqa bir şeydir. Efirə hamı baxır. Efirə bütün insanlar baxır, bütün Azərbaycan baxır. Azərbaycanda ilk efir vaxtı məhz Space-də etibar edin verilişi olur ki, psixoloji veriliş, ilk psixoloji veriliş, bax bu etibar edin verilişi olur. Bəli, doğrudan da çox düzgün buyurursunuz ki, bir çox verilişlərin çoxunda sonradan biz gördük ki, psixoloqları dəvət etdilər. İnsanlara sağlığında qiymət vermirlər. Bu dünyadan köçəndən sonra deyəcəklər, o İlham Mirzəyev aparırdı psixoloji veriliş və bu günləri insanlar var ki, auditoriyada 100 nəfərə, 200 nəfərə, 500 nəfərə leksiya oxuyur. Amma gəlib bu kameranın altında iki kəlmə psixoloji. Çünki psixologiya elmində məhz təcrübə lazımdır. Elmdən yanaşı təcrübə lazımdır. Əgər bunlar həm elm, həm də praktika varsa, təcrübə varsa, doğrudan da səndən gözəl psixoloq alınacaq. Yəni, bax, siz bu günləri elə bir ziyalılarımızdansınız. Allah sizə can sağlığı versin. Telefon zənginiz var, zənginizi qəbul edin. Alo. Alo, salam İlham Bəy. Salam, hər vaxtınız xeyir olsun. Təbrik edirəm keçmiş bayramınızı da, neçə təbələlərə çıxarsın. Çox sağ olun, sizinlə bayram inşallah. İlham müəllim, sizinlə çoxdandan əlaqə saxlamaq istəyirdik, burada yığırdıq, efirə düşə bilmirdik. Hətta özünüzün də yanınıza belə gəlmək istəyirdik. Bizim belə bir problemimiz var, mənim əkiz bacılarım var, bunların çox bir böyük problemi var İlham müəllim. Nədir problemi? Bunların problemi budur ki, uşaqlıqdan bunlar dalaşırdılar, sonra yavaş-yavaş bunlar başladı başqa cür hərəkətlər eləməyə. Necə? Necə ki, elə bir o birisi əkiz tayı, bu birisinin elə bir doğrudan da görməyə gözü yoxdur. Elə bir o gələndə başlayır, nə bilim, belə gözün yumur saçın belə dəvədir, dua eləyir ona qarşı. Deyirsən, mənim nəyəməsə pisliyə eləyirsən. Və yaxud da nə bilim, o yatanda deyirsən, mənim tərəfə baxma, mənim kravatıma baxma. Belə-belə bir sözlə deyir. Neçə yaşları var? 14 yaşları var. 14 qızdılar, oğlandılar. Qızdılar. İkisi də qızdı. Bəli, bəli. Axı, mən eşitdiyimə görə əkizlər həmişə mehriban olurlar. Hətta birinin canı ağrıyanda, o birinin də canı ağrıyır. Birinin qolu ağrıyanda. Yox, İlham əllim, bunlar tam əksinədirlər. Tam əksinədirlər. Həkimə də getmişik, Fəxriyə xanımın yanına da getmişik. Hər bir dərmandan da istifadə etmişik. Amma xeyri yoxdur ki, yoxdur. Valla, yenə də deyirəm, Fəxriyə xanım bugün Azərbaycanımızda çox gözəl psixoterapiyevdir. Ola bilsin ki, siz axıra kimi davam elətdirməmişsiniz. Mən inanmıram ki, Fəxriyə xanımın əlindən müalicəsiz bir adam çıxar. Sizə bir söz deyim, bunlar neçə vaxt olublar belə? Uşaq vaxtından deyirəm, dalaşırdılar tez-tez, amma getdikcə tam başqa əlamətlərə başladılar. O birisi dua eləyir, haradasa azam vaxtı gələndə başlayır dua eləməyə, amma tam başqa bir dua eləyir. Saçından tutur, başqa əlam. Yəni, bəd dua eləyir də yəqin ki. Bəli, bəli, bəd dua eləyir. Tam başqa sirkələnir sözləri dedikcə, o birisi də deyir, mən dua eləyəndə sən sirkələnmə, heç nə demə mənə qarşı. Və yatanda mənə baxma, mənim yerimlə bağlı bir söz deməmə. Sizə bir söz deyim, o ki, onda dua eləmir də, demək olar ki, qarğış eləyir. Aysa, onda belirməsə başqa bir şeydir. Qarğış eləyir, o birisi əkiz tayına qarşı eləyir qarğışı. O birisi pastelin aldəyəndə deyir ki, gəl pisliyi götür, əllərinlə başqa-başqa hərəkətlər elətdirir o birisinə. Sizə bir söz deyim, mən deyərdim ki, bunda psixoloji durumunda problem var. Bilirsiniz necə, mən də bir-iki sual vermək istəyirəm. Buyurun, verin də, verin. Xanım, siz mənə deyin, görüm, ümumiyyətcə, ailədə namaz qılan, dua edən, nəsə bax, belə bir şey edən varmı? Namaz qılan, belə mən qılıram, xanım. Aha, yəni bu uşaqlar kimisə konkret təlqin edirlərmi? Bəlkə ola bilər, hansısa kino filmə baxıblar, hansısa, nə bilim, indi o qədər belə filmlər, mut filmlər, belə cizgi filmləri göstərirlər ki, uşaqlar baxırlar, oradan müxtəlif agresiv davranış formaları qəbul edirlər və fikirləşirlər ki, orada göstərdiklərini sırf həyata tətbiq edə bilərlər, ətrafındakılarına tətbiq edə bilərlər. Belə şeylər varmı? Onlar baxırlar mı? Tez etmək ilə gedirdilər, biraz hardasa bir il, iki il öncə bundan qabaq tez etmək ilə gedirdilər. Amma indi nə düzünün üzrə, nə kitab olur, məscidə.
İndi də kitab oxuyurlar, nə bir şeyə baxırlar. Bunlar ancaq öz aləmlərindədirlər elə bil. Bəs xanım, burada çox maraqlı. Bilirsiniz, birinci 14 yaşları var, yeni yetmədilər. Bəlkə də ola bilər ki, çox gec dünyaya gəliblər. Bəlkə də bilmirəm, aranızda çox mu fərq var? Siz onların böyük bacısınız. Çox böyük fərq var. Nə qədər? Nə qədər var? 4 yaş. 4 yaş. Aha, bu 4 yaş elə də böyük fərq deyil. Amma ola bilər ki, ananız, atanız onları daha belə istəkli, əzizli böyüdüblər. Onlarda biraz egoistik yaranıbdı. Bəli, ərkəsöyün olublar. Aha, bax elə bilirsiniz mi? Ərkəsöyünlükdən çox böyük problemlər yaranır yəni uşaqlarda. Və bilirsiniz, onlar əslində kimin daha çox seviləcək, kim daha çox bəyəniləcək problemini yaşayırlar yəni özlərində. Fikirləşirlər ki, məsəl üçün, valideynim, bunlar əkizdirlər axı, eyni vaxtda bunlar əzizlənməlidirlər, eyni vaxtda bunlara münasibət göstərilməlidir və birinə bir az artıq münasibət göstəriləndə artıq obrisində ona qarşı aqresiya yarar. Amma aqresiyanın yaranması da elə-belə yaranmır. Ümumiyyətcə, insanda formalaşan hər hansı bir xarakter, bu elə-belə anadan gəlmə deyil, yəni bu sonradan formalaşır. Ona görə də ola bilər bu uşaqlar konkret olaraq kimlərdənsə müəyyən hərəkət, davranış üslubunu götürüblər, onlar bunu tətbiq edirlər. Çox yaxşı olar ki, bəli, İlham müəllim də deyir, mütləq psixoloqa göstərin, uşaq psixoloquna. Yəni, psixoloqu mütləq onlarla ayrı-ayrılıqda söhbət etsin. Yəni, burada təkcə söhbət onların dərman preparatları qəbul etməsi deyil, eyni zamanda mütləq psixoloji yardıma... Elə dərmansız onları mütləq müalicə etmək olar ayrı-ayrılıqda. Aydınlaşdırmaq olar ki, nə üçün ona qarğış eləyir? Yəni, onun qarğışının səbəbi nədir? Yəni, onu o qədər mi qıcıqlandırır? Nə bilim, qabaqlar tez-tez salava çevirirdilər. Xanım, çox sağ olun zənginiz üçün, minnətdaram. Zəng vurdunuz, çünki zənglər çoxdur, ona görə də xəttə çox saxlamaya sağ olun. Sizə bir söz deyim, bu xanım deyir ki, mən namaz qırdım, düzdür? Bəli. Bu uşaqlar onu təqlid edirlər. Bilirsiniz, ola bilsin ki, bu namazın üstündə bu qız əlin açıb Allaha, nəsə dua eləyib, ya və yaxud da nəsə, ola bilsin, kiməsə, nəsə qarğış eləyib. Bu uşaqlar da bundan götürüblər, inanın. Yəni, fikirləşirlər ki, namaz əgər çox belə qeyri-adi bir şeydirsə, mən onda qarğış eləsəm, bu olacaq, bu yerinə yetəcək. Tutar, yeri tutar, ona görə də insan özləm, bu uşaqlara mütləq psixoloji dəstək lazımdır. Mütləq. Ayrı-ayrılıqda bunları dinləmək lazımdır ki, bunların problemi nədir? Və ayrılıqda dinlədikdən sonra artıq birlikdə bunlarla qrup terapiyaları aparmalısan və burada daha da çox yaxşı olacaq. Mən bilirəm ki, bunlar dərmansız davasıdır. Bəli, Lalə xanım, elə bu belə söz düşmüşkən, mən bu gülə görə də söhbət getdim, bu gözəl gülə görə. Çünki bunu verişimizin sonunda sizə əlbəttə hədiyə verəcəyik. Yəni, ax çiçəyimə, öz dərin minnətdarlığımı bildirəm və tamaşaçılarıma da deyirəm ki, əziz tamaşaçılarımız toylarda, nişanlarda, banketlərdə yalnız və yalnız ax çiçəyimin xidmətlərindən istifadə edir. Çünki ax çiçəyim brenddir, ax çiçəyimin dünyada əvəzi yoxdur. Çalışın, hər bir məclislərinizdə ax çiçəyimin xidmətlərindən istifadə edəsiniz. Bax, bu gülü də bizə ax çiçəyimdən gəlir. Hər gələn qonağımıza, bax, bu güllərdə biz hədiyə veririk. Ax çiçəyimə öz dərin təşəkkürümüzü bildiririk. Lalə xanım, demək olar ki, artıq yay gəlir və indi abituriyentlərlə bağlı problemlər yaşanacaq. Bax, bəzi insanlar bizə müraciət edirlər, bizim uşağımız depressiya düşüb. Bəzi uşaqlar deyirlər, valideynlər deyirlər ki, bizim uşaqlarımız depressiya düşüb, özünə qapanmadı, ondan sonra baş gicəllənməsi, baş ağrısı və uşağımın biliyi yadda qalmır və yaddaş pozğuntuluğu və bu uşaq heç kimdən qapanır özünə. Bax, bu günləri artıq bu abituriyentlərlə bağlı imtihanlar gəlir. Elə valideynlər var ki, deyir ki, sən mütləq 600 bal yığmalısan, 600 bal yığmasan əməyimi sənə haram edəyərəm. Düzdür mü? Düzdür. O uşaqlar da artıq depresiya düşür, stres keçirdir. Artıq o uşaq balı yığandan da sonra onda o fobiya qalır, qorxu qalır və o valideyn də deyir ki, kaş mənim uşağım heç bal toplamaydı, amma sağlamlığı özünə qalıydı. Bir də göz istəyirəm, reklamlara ayrılaq, amma əziz valideynlər, diqqətiniz bizdə olsun. Abituriyentlərlə bağlı çox gözəl məsləhətimiz olacaq. Telefon xəttində tamaşaçımız var, onu qəbul edək zəngin, ondan sonra söhbətimizi davam etdir. İmişlidən zəngi qəbul edək. Alo. Axşamınız xeyir İlham Məlim. Axşamınız xeyir olsun. Buyurun. Qonağınızı salamlayın. Sağ olun, çox sağ olun. İlham Məlim, mənim nəvəm var, xəstədir. Aha. Elə bir əlləri, ilk günü əlləri ilə belə oynayır. Aha. Deyə bilməyəcəm.
Elleriyle oynayır, nadizdi. Aha. Ellerin titredir de, ilk gün ellerin titredir o. Neç yaşı var? 5 yaşındadır. Sonra ellerin titretmeyden başka sonra ne inir? Çok nadizdi, dayanmadan nadizdi gelir, hele danışa bilmir. Aha. Nitki sesi de yoktu dene. Onda doktorlar da hiçbiri cevap değil olmur. Size bir söz diyeyim. O onun elə o əsəbləşməyi, o əllərdən titrətməyi, ola bilsin ayağın yerə vurur, başına vurmur? Başım hərdən görürsən yerə vurur. Ay sağ olun, başına vurmağı, başının yerə vurmağı ondan ibarətdir ki, bu uşaq öz istədiyin deyə bilmir, danışa bilmir. Danışa bilmədiyi üçün bax o hərəkətləri edir, düzdürmü? Bəli, bəli. Bəs nə əcəb indiyə kimi siz 5 yaşı var, onu heç aparmamısınız həkimə ki, onun nitqi ilə bağlı? Yəni 2 yaşından sonra uşaqda əgər bir problem varsa mütləq onu göstərmək lazımdır. Logopeda, defektologa, nevropatologa. Bütün həkimləri gəzdirmişik doktor. Heç biri cavabdehlik eləmir də nə? Xanım, onun başını aparatdan keçirmişsiniz? Keçirmişik, bir beyin qurumasıdır. Ay, sağ olun. Çünki onun beynin yarım kürəsi yoxsa bütöv beynində? Yarım kürəsi. 4 dəfə də sudurğa tutub. Aa, epilepsiyası da var, hə? Hə, ocaqlıq ancaq yoxdur. Ocaq yoxdur ki? Yoxdur. Ocaq yoxdur. Xanım, siz onu nevropatologla yanaşı, uşaq psixologuna və logopedə göstərin. Çünki siz hələ öyrəşmişsiniz ki, hamı dərmanlarla dava, əgər başda ocaq yoxdursa, onu logoped işləyə bilər və fiziki geriliyi olan uşaqlarla işləyənlər var, surdoluqlar var. Onlar, surdoluqlar onlarla işləyib və onları hərəkətə gətirir və onların ola bilsin ki, elə hərəkətlər var ki, onların ola bilsin ki, onlar nə etdiklərini özləri də bilmirlər çox vaxtı. Və bunları inkişaf etdirmək üçün mütləq surdoluqa göstərmək lazımdır sizin uşağı. Hələ həkimdən yapışmaq lazımdır. Ola bilsin, heç elə dərmanlar var, ona kömək eləmir. Ancaq surdoluq ona kömək eləmir. Yəni, uşağı bütün dərmanlarla yükləmək ola bilər ki, hələ heç ona mənfi təsir göstərir. Amma mütləq onu uşaq psixologuna, sonra defektologa, surdoluqa göstərmək lazımdır mütləq ki, uşaq, yəni ola bilər, bəli, doğrudan da belədir. O nə isə ifadə eləmək istəyir, amma onu ifadə elə bilmir deyən tam başlayır əsdirməyə özünü, əsəbləşir, nə bilim, müxtəlif hərəkətlər edir. Siz onu göstərin, xanım, Allahın köməyində problem olmayacaq, narahat olmayın. Çox sağ olun, zəyin vurduğunuza görə. Allah kömək olsun, Allah hamıya şəfa versin, kimin xəstəsi varsa. İmtası ki, vaxtında düşmək lazımdır hər bir şeyin üstünə. Biraz bıraxdıqdan sonra, artıq yaş böyüyəndən sonra xəstəliyi də böyüyür, inkişaf edir, onun qabağını almaq olmur. Mən yenə də deyə bilərəm ki, əziz tamaşaçılarımız, bizim telefonla, bugün efirimizə zəyin vurmaq istəyirsinizsə, ev telefonu ilə zəyin vurun. 538-08-63 nömrəli telefonumuz aktivdir. Yığa bilərsiniz, öz problemlərinizi bizə deyirsiniz. Ümumiyyətlə, psixoloji dəstəyə ehtiyacı olanlar bizimlə əlaqə saxlaya bilərsiniz. 050-499-99-39 nömrəli telefonlarla əlaqə saxlayıb, öz dərdinizə dərman tapa bilərsiniz və bizdən məsləhət ala bilərsiniz. Telefonda tamaşaçımız var, qəbul edək, sonra söhbətimizi bütün danışacaq. Alo. Alo. Bəli. Axşamınız xeyir İlham mənim. Hər vaxtınız xeyir olsun, xanım. Hər sizi salamlayıram. Sizdən sağlıq arzulayıram. Çox sağ olun, xanım, çox sağ olun. Keçmiş də olsa bayramlarımız mübarək olsun. Sağ olun, elə bayram vaxtıdır, xanım. Hamınızı bayramın təbrik edirəm. Sizə uğurlar arzulayıram, sağ olun. Biz də sizi təbrik edirəm, uğurlar arzulayıram. Sağ olun, buyurun, xanım. Mənim nəvəm var, elə bir 9 yaşı var, 3-ci sinifdə o. Aha. O, 1-ci sinifdən hal-hazıra qədər dərsdə otura bilmir. Aha. Oturmur, yəni qorxur, nəsə içində qorxu hissi var. Qorxudur, yoxsa səbirsizdir? Yox, nəsə qorxur, deyir, siz mənə başa düşmürsünüz. Nədən qorxur, məsələn, xanım? Ailəmizdə bir faciə olub. Aha. Biz fikirləşməmişik, uşağın yanında hər bir şeyə danışmışıq, hər bir sözü demişik. Onun əlaqədər, o çox qorxur. Bir də desəm ki, çox səviyyəli uşaqdır, yaxşı olmağı var, xətti gözəl, gözəl şəkillər çəkir. Belə adamla oturub mülahizələr eləyir, öz yaşından da böyükdür. Lakin onu başa salmaq istəyərdir, bala otur, validinlə məktəbə getməzlər, əyibdir, uşaqlar sənə pis baxacaq. Nəsə qorxur, deyir, siz mənə başa düşmürsünüz, heç başa düşmək də istəmirsiniz. Çox əlaqsız qalmışam belə vəziyyətdə, nevropatologa aparmışam, psixologlara da göstərmişəm, nəticə yoxdur.
hara psixoloqa göstərmişsiniz? Belə tanıdıqlarım olub getmişəm. Onda belə çıxır ki, səviyyəli psixoloqa göstərməmişsiniz. Sizin məhz bu uşağınız fobiyadır. Hı. Qorxu fobiyasıdır bu uşağı. Çünki bu uşağın yanında ölümdən, itimdən, vırımdan, yıxımdan danışmışsınız. Bu uşaq öz beyninə həkk olub. Və şuuraltı o uşaq evə də girəndə qorxur, hara gedəndə qorxur. Artıq elə bir 5 yaşında uşaq kimi məsəl üçün qorxur, hər şeydən qorxur. Bir də görsə anaya qısılır və yaxud da nənəyə qısılır və heç kimsiz yata bilmir. Bax, bunlar fobiyadır, bu həkimlik deyil. Sadəcə sizin uşağın psixoloji cəhətdən sarsıntı var. Bunu mütləq psixoloq aradan götürməlidir. Bunu dərman davı ilə yox, sadəcə psixoloqların məşğul olmalıdır bu uşağın və bunların mütləq aradan götürüləcək. Səviyyəli psixoloqun yanına aparın və onunla da götürəcək inşallah. Yəni, qorxunu düşünün. Yəni, kimi nəzərdə tutursunuz? Kimə müraciət edə bilərəm? Mən deyə bilmərəm, xanım. Şükür Allaha, bugün Azərbaycanda psixoloqlarımız həddindən artıq çoxdur. Yaxşı, güvənən özünə psixoloqları əlaqə saxlayın. Mən bilirəm ki, 15-27 günün içində siz uşağınıza böyük dəyişiklik hiss edəcəksiniz ki. Yəni, şəxsən siz bizə kömək edə bilərsinizmi? Allah qoysa edərik, niyə etmirik? Nə lazımdır? Bizim nömrələri götürə bilərsiniz siz bizim prodüserimizdən inşallah. Çox sağ olun, İlham müəllim. Mən sizə müraciət edəcəm. Sağ olun, Allah özü kömək olsun. Sağ olun, sağ olun. Yaxşı ki, valideynlər indi başa düşürlər də. Məsələn, bugün şükür Allah, Azərbaycanda psixoloqlar var. Heç kimsə nəsə deyə bilməz ki, məndən yoxdur, məndən yoxdur. Gözəl savaddır. Bax, hələ bizim efirimizə çıxan psixoloqların hamısı savaddır, hamısı bilikli. Bu günləri hamısı, necə deyim, həm pedagoji stajları var, pedagoji təcrübələri var. Bu günləri Lalə xanımın özü, məsəl üçün, nə qədər yetirmələr getirir. Lalə xanımın müəllimləri var ki, bu günləri yetirmələr getirir. Və bugün ali savaddı psixoloqların yanına getmək lazımdır. Yoxsa ki, bu günləri heç bir elmi dərəcəsi yox, ondan sonra elmi təcrübəsi yox, sonra mən psixoloqam deyərək cəmaat da gedir və uşaqların xalqın balaları da bədbəxt olur. Onun üçün də mütəxəssislərin yanına getmək lazımdır. Elə şey olur ki, gətirilə mənim yanıma məsəl üçün uşaqlar, deyirəm ki, yox bala, sənə surdoloq lazımdır, sənə defektoloq lazımdır, sənə logoped lazımdır, düzdür mü? Yəni ki, hərəsinin öz yeri var. Amma bir də görürsən, defektoloqla psixoloq və nervopatoloq, masaj, fizioterapiya, inanın, bunların dördünün, beşinin müalicəsi, kompleks müalicə elə olur ki, inanın, fobiyalardan, boğulmalardan, stresdən, depresiyadan uzaq olmaq üçün insana nə qədər kömək olur. Hər ümumiyyətlə, 6 aydan bir insanlar özləri sadəcə getsələr, özlərində olan hər bir insanın qəlbində stres var. Və onu götürmək üçün bütün psixoloqlara müraciət etmək lazımdır. Siz İlham əlim, yaşadığımız mühit, yəni, elədir ki, biz heç birimiz sığortalamamışıq özümüzü ki, ətrafımızda hansısa bir pis hadisə baş verəcək, biz özümüzü qabaqcadan gözləyək ki, pis hadisə baş verəcək, mənə heç nə olmayacaq. Bu mümkün deyil. Yəni, biz bunu özümüzü sığortalaya bilmirik. Mütləq stresə düşürük, nəsə bir yorğun halımız olur, qayğılı halımız olur, problemlərimiz olur və bu problemlərin hamısı bir-birinin üstünə yığıldıqca görürsünüz ki, insanda bir az dözür, iki dözür, üç dözür və birdən çox böyük bir partlayış əmələ gətirir. Və o partlayışdan hərdən elə olur ki, görürsünüz ki, gəlirlər insanlar, müraciət edirlər, özləri özlərinin hallarını heç cürə ifadə eləyə bilmirlər. Baxırsan, ağlıdır. Oturur, ağlayır, məsəl üçün. Görürsən, deyirsən ki, dərdin nədir? Ən dərində səni narahat eləyən problem nədir? Heç özüm bilmirəm ki, nədir mənim problemim? Yəni, bax, insanın özü özünün anlaya bilməməsinin əsas səbəbi də elə odur ki, məsəl üçün, bu stresdir, yorğunluqdur, problemdir. Və bütün bunların hamısının öhdəsindən gələn çox gözəl, siz də deyiniz, psixoloqlarımız var, çox savadlı psixoloqlarımız var. Yəni, insanlar mütəmadi olaraq müraciət etməlidirlər. Yəni, biz insanlar gözləməməliyik ki, mütləq bizdə nəsə bir pis problem olsun, ondan sonra biz psixoloqa müraciət edək. Xeyr, hər bir insanın psixoloq olmalıdır. Xaricdə əslində belədir. Hər bir insanın hüquqşünası həkim olduğu kimi psixoloq da var. Mən inanıram ki, çox yaxın gələcəkdə Azərbaycanda da belə bir şey olacaqdır. Sizə bir söz deyim, əgər qanunla, lap hansısa dövlət vəzifəsinə gedən insanlara da psixoloqlar zəmanət verməlidir. Psixoloji durumu sağlamdır. İnanın, belə insanlar var ki, bugün, bax, siz sadaladığınız hallar baş verir, amma özü ağıllıdır, hamıya məsləhət verir, amma özünü ələ ala bilmir, yatanda boğulur.
o yatanda elə bir bu dəqiqə ürəyi döyünəcək. Elə bir ürəyi gəlir boğazında çırpınır. Baxır gedir kardiologiya. Baxır ki ürəyində heç nə yoxdur. Ay sinir ağrısıdır. Ay nə bilim nədir? Baxır sadəcə stresdir bu adamda. Depressiyadır, stresdir, özünə qapanmadır, ünsiyyət problemidir. Bu belə insanlar və yaxud da uşaq evladlarımızı. Evladlarımız bu gün məktəblərə gedir və bu günləri onların təhsili olduqca çətindir. Proqramlar olduqca çətindir. Hətta uşaq proqrama baxanda, kitabı açanda böyük stres keçirdir ki, mən bunu necə əzbərləyəcəm? Bunlar necə mənim yadımda qalacaq? Elədir mi? Doğrudan da İlham müəllim, belədir. Siz bayaqlarda toxundunuz ki, məsəl üçün, bax, indi abituriyentlərin çox önəmli bir dönəmləri gəlir. Onlar imtihana hazırlaşırlar, qəbul imtihanlarına hazırlaşırlar. Bax, imtihan qabağı onlarda yaranan yorğunluqdur, qayğılardır, stresdir. Bütün bunların hər birisi abituriyentin sabahları imtihanının nəticəsində çox böyük mənfi təsir göstərir. Və bir də siz, bax, çox gözəl dediniz ki, bir tərəfdən də valideynlər, məsəl üçün, düşürlər uşaqların üstünə ki, sən mütləq yüksək bal toplamalısan, toplamasan qohum əqraba bizə nə deyəcək? Mən pul vermişəm, boğazımdan kəsmişəm, əlimdən kəsmişəm, bütün sənə müəllimlər tutmuşam. Yəni, ən azından mənəvi dayaq olmağa vəzinə, uşağın üzərinə o qədər gedirlər ki, və görürsünüz ki, bütün bunların hamısının nəticəsi olaraq uşaq gedir imtihana, şagird gedir imtihana və imtihanda görürsünüz ki, düzgün bildiyi cavabı belə cavab vərəqinə səhv köçürür. Və yaxud da ki, qaralamaya düz yazır, ağlamaya səhv köçürür. Və yaxud da ki, İlham müəllim, qabaqçadan imtihanın gedişatını deyil, onun nəticələrini gözünün qabağına o qədər faciəvi formada gətirən tələbələr var. Eləsi də olur ki, Lalə xanım, sizin sözünüzün qüvvəti, eləsi də olur ki, çox bilikli, savadlı uşaqdır. Sınaq imtihanlarından da gözəl qiymətlər alır. Amma imtihana girəndə o qədər valideynin təsiri altında, özünün də olan stres, bildiklərini də yadından çıxardır. Bir də gözü istəyirəm, bəli. Telefon zəngimiz var, səhərdən qulaqcıq çıxıb qulağımı işinə bildirim. Zəngimizi qəbul edək, ondan sonra söhbətimiz davam edək. Alo. Alo. Bəli. Axşamınız xeyir. Salam, mələkim. Verilişinizə baxıb çox belə yüngülləşdi, belə yaxşı əhval-ruhiyyəmiz oldu. Mən 8 yaşında uşağım var. Bir dəqiqə, xanım, bir dəqiqə. Televizorun səsini alın, zəhmət olmasa. Çünki eyxo verir, sizi yaxşı işidə bilmirik. Siz televizorun səsini alın. Aldım. Aldınız. Ay, istəq olun. Hə, indi deyin sözünüzü. Deyirəm, 8-9 yaşında uşağım var, oğlum var. Aha. Belə yaşımdan yekə hərəkətlər eləyir, hər şeyə qarışır. Oğlandır. Bəli, bəli. Bir dənədir, səhsir. Allah saxlasın. Və atasının xasiyyəti necədir? Atasının xasiyyəti mülayimdir, çox mülayimdir. Amma bu özün belə kişi kimi aparır ki, anasın qısqanır, istəmir belə yad kişi ilə salamlaşasan, istəmir. Bürüsünüzdə bu pis deyil ki, əsr kişidir də. Hara gedirsən, kiya gedirsən, elən kimə, elə, məsələn, işdən gedirsən, hara deyil, işə niyə gedirsən, belə məsələn, bu paltarı niyə deyilirsən. İndi sizə bir söz deyim. Sizə bir söz, sizin qardaşlarınızda və yaxud da qayınlarınızda elə qısqanc adam olur? Xeyr, qardaşım tadım yoxdur, iki bazı yox. Qardaşınız olmayıb. Bəli, bəli. Bəs bu uşaq nəyə baxıb, nədən sonra bu hərəkət edir? Bilmirəm, oğlan məktəbə gedir ikinci sinəfə. İlham müəllim, olar məndə bir söz deyim. Əslində, psixologiyada buna Edip kompleksi deyirlər. Yəni, Freud bunu ilk dəfə bu kompleks haqqında... Sualınız var xanıma. Xeyr, yoxdur sualı. Xanım, çoxsa onun minnətlərin bildik sizə, amma qulağınız bizdə olsun ki, Lalə xanım başa salacaq. Bu, müəyyən yaş dövründən sonra xanım, onda keçib gedəcəkdir. Əslində, bütün balaca oğlan uşaqları öz analarını qısqanırlar. Ümumiyyətcə, ətrafdakı insanlara qısqanırlar. Biraz da siz deyirsiniz ki, özündən böyük hərəkətlər edir. Yəni, ən azından elə bir ki, uşaq bəlkə də ola bilər ki, artıq biraz özünü daha böyük hiss eləyir. Siz ona o qədər belə böyük öhdəliklər qoymuşsunuz, onunla böyük kimi bəlkə rəftar eləmişsiniz. Uşaq özü-özünə elə fikirləşir ki, mən dayı böyük oğlanam, mən anamın qayğısına qalmalıyam. Əslində, o bunu özü də bilmir ki, niyə edir. Hətta evin kişisi özünü kişisi kimi aparır. Bunu əslində psixologiyada Edip kompleksi deyirlər. Amma bu müəyyən yaş dövrü keçəndən sonra bu uşaqda olmayacaq belə şeylər. Buna görə narahat olmayın. Amma yaxşı olar ki, yenə də, məsəl üçün,
psixoloq yanına aparasınız, ola bilər ki, uşaqda müəyyən davranış pozğunluqları var. Məsələn, özünü düzgün aparmır, düzgün ifadə eləmir, müəyyən şeylər var. Tərbiyə üsuluna xüsusi olaraq fikir vermək lazımdır. Vahid tərbiyə üsulundan istifadə edin ailədə. Atanın, ananın sözü bir yerdə olmalıdır. Ata bir söz deyib, ana digər başqa bir söz deyəndə uşaqda iki tirəlik yaranır. Harada ailədə hardasa yumşaqlıq var. Uşaq da məsələn, ortada qalır. Görürsünüz ki, məsələn, ana nəyəsə icazə verir, ata nəyəsə icazə vermir. Uşaq fikirləşir ki, hansını daha çox etsəm düzgün olar. Yəni ona görə bu şeylərə xüsusi olaraq diqqət yetirin, oldu, xanım. Oldu. Verişimizə qoşulanlara deyirəm, hamınızı xoş gördük. Çalışın bizimlə əlaqə saxlayın. Bizim telefon bağlantısına qoşulun. Telefon nömrəmiz 012 ilə, yəni ev telefonuna 538-08-63 nömrəli telefon aktivdir. Zəng vurun, bizə qoşulun və bizdən məsləhət alın və psixoloji dəstəyə ehtiyacı olanlar bizə zəng vurun 050-499-99-39 nömrəli telefonuna zəng vurun, məsləhət ala bilərsiniz. Lalə xanım, deməli, bir çox vaxtı biz dediyimiz kimi abituriyentlərin çoxusu öz bildiklərini də unudurlar. Və mən deyərdim o valideynlərə ki, bax, evladlar larınıza əziyyət çəkirsiniz, pul tökürsünüz, müəllimlər tutursunuz, hazırlaşdırırsınız, amma o evladlarınıza nə olar? Heç olmasa imtihandan öncə bir 10 gün, hərəsinə 10 gün psixoloji məsləhət lazımdır verilsin ki, qorxuya aid stres, depresiyadan uzaq olsunlar, onlar bildikləri yaddan çıxmasın, özlərində qalsın. Yəni, bunu əldə etmək üçün onlar mütləq psixoloqlara ehtiyacları var. Zəngimizi qəbul edək, ondan sonra danışaq. Alo. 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 Bəli. Salam. Salam. Axşamınız İlham müəllim. Hər vaxtınız xeyir olsun, xanım. Buyurun. İlham müəllim, neçə illərdir mən nevroz xəstəsiyəm. Aha. Dərmanlar da içirəm. Aha. Bu antidepresantlar. Aha. Çox şey içirəm, amma hiss edirəm ki, ürəyim sıxılır, yaşamaq istəmirəm, yaşımdakı 52-dir, heç nə ürəyim açılmır, tək yaşayıram, bəlkə onlandım. Xanım, bu tək yaşamaqla, bilirsiniz, tək yaşayanlarımız da bu deyə az deyil, çoxdur. O tək həyata maraq, həyata bağlılıq tək yaşamaqla, cüt yaşamaqla deyil. Elə insan var ki, bu günləri tək yaşayır. Həyata bağlıdır, torpağa bağlıdır, insanlara bağlıdır, ünsiyyətsiz qala bilmir. Sizdə bu nervozla bağlı olduğu üçün sizdə həyata elə bir gələcək ümid azalıb. Elə bir əliniz, qolunuz yanınıza düşüb, heç etmək istəmirsiniz və heç niyə marağınız yoxdur. Sadəcə inanın ki, heç mətbəxə girib rahat bir xörək pişirə bilmirsiniz. Ancaq belə hər şeydən çəkinirsiniz, hər şeydən narahat olursunuz, ürəyiniz sıxılır, çırpınır, boğulmalar olur sizə, sıxılmalar olur və elə bir ayaqlarınızda halsızlıq olur. Və bir məclisə getmək istəmirsiniz, bir güzgü qabağında durub bəzənmək istəmirsiniz. Bu sizdə depresiyadır, depresiyadır. Bu qədər depresiya dərmanı içirəm, niyə kömək eləmir? Xanım, sizə bir söz deyim. Mən bir daha deyirəm ki, bəzi dərmanlar xəstəlikləri sağaltmır. Dərmanlar çox vaxtı xəstəlikləri elə bir götürür, qoyur soyuducunun buzxanasına və orada xəstəliyi dondurur. Sadəcə psixoloqlarla yanaşı, psixiatrlar, və yaxud da neuropatologlar birlikdə psixoloqlarla işləməlidir. Siz gedirsiniz, dərmanları içirsiniz, amma psixoloqlara müraciət etmirsiniz. Sizdə kompleks şəkildə müalicə getməlidir. Kompleks şəkildə müalicə getsə, sizin xəstəliyiniz bərpa olacaq, bax, belə də olacaqsınız inşallah. Sizdə qorxulu bir şey yoxdur. Bir dəkil, bir dənə də dərman var, asılıyam o dərmandan evi. 7 ildə onu içirəm. Adını çəkməyin, xanım. Çəkmirəm dərman adını. Çünki bizim prodüsörümüzə deyərsiniz hansı dərmandır, biz sizinlə əlaqə saxlayalım. Mən istəmirəm o dərmanlara asılı olum da, birindən vəbşə asılıyam. Xanım, sizi dərmanlardan asılı vəziyyətə gətirib çıxardıblar. Hansı ki, sizlə psixoloq işləsə, siz yavaş-yavaş o dərmanlardan uzaqlaşıb və təmiz həyata qayıda bilərsiniz. Yəni, demək istəyirsiniz ki, yaşamaq eşki yaranacaq məndə. Bəli, yaranacaq. Amma siz o dərman
bəlkə də bir gün sizdə olmasa, siz az qalar ki, boğulasınız, sıxılasınız. Olub, darxa... elə hal olub ki, bir ara o dərman olmayanda mən dəli kimi idim. Bəli, az qalıb o narkomanlar kimi o dərmanı tapasınız, tez udasınız və özünüzü rahat. Həmən vaxtda, həmən dərmanın yerində sizə adi baş ağrı dərmanı verəsə, siz sağalarsınız o saat. Bəli. Başa düşdüyüz, narahat olmayın. Sualınız yəni, var. Mənim xəstəliyim sağalacıdır. Bəli, bəli, bəli. Onda sizə müraciət eləməliyəm də. İnşallah, inşallah yaxşı da olar. Gözəl psixoloqlarımız var. Müraciət edin, Allah qoysa yaxşı olacaq. Azərbaycanda savadlı, elmli psixoloqlar çoxdur, xanım. Çox sağ olun zənginiz üçün, minnətdarıq sizə. Bax, görürsünüz, bax, bax, insanlar, məsəl üçün, baxırsınız, xanım ağıllı, normal, gözəl bir xanımdır. Sadəcə, Lalə xanım, siz özünüz də gördünüz ki, dərmandan asılılıq yaranıb. Bəli. Bu dərmandan asılılıq yavaşla tədricə götürülməlidir və inşallah da düzələcək, heç bir qorxulu bir şey yoxdur onlarda. Lalə xan, biz danışırdıq imtihanla qabağı, yəni ki, imtihanlarda qabaq valideynlər, rica edirik valideynlərdən, valideynlər öz evlatların, biz danışa bilməyəcək, yenə deyirlər Gəncədən zəngi var, bölgələrdə zənglər həddindən artıq çoxdur, Lalə xan imkan verməyəcək də. Alo. Alo. Bəli. Axşamınız xeyir İlham əlim. Hər vaxtınız xeyir olsun. Mən sizi narahat eləyirəm. Narahat eləməyin, Gəncədən zəng vurursunuz. Bəli. Bayramda qəşək, bayramda qəşək Gəncə paxlavasından yemisiniz. Bax, belə yekə paxlavalardan qəşək Gəncə paxlavası böyük olur, qəşək nuş olsun. Hə, yemisiniz, indi də probleminiz var. Nə probleminiz var? İlham əlim, məndə bir problem var. Nədir? Tək qalanda mən çox qorxuram. Elə bilirəm, mənlə bərabər kimsə fırlanır evdə. Otururam evdə, elə bilirəm, arxamda kimsə babulacaqdı məni. Bax, məndə belə qorxular var. Lalə xanım, buyurun. Sizliydi. Bilirsiniz, xanım, qorxu problemi belədir ki, bu nədənsə sonra yaranır. Yəni, birdən-birə belə bir şey yaranmır. Ola bilər, nə vaxtsa çox böyük, bəlkə sarsıntı keçirmişsiniz, hansısa bir qorxunu keçirmişsiniz və elə bilmişsiniz özünüzdəki bu problemi həll etmişsiniz. Və zaman-zaman bu problemlər üst-üstə gələrək, sizdə müxtəlif qorxulu fikirlər yaradıbdır. Əslində, buna sayrışan hallar nevrozu deyirlər. Yəni, müəyyən qorxulu fikirlər, müəyyən qorxulu ideyalar gəlir ki, məsəl üçün, mənim arxamca kimsə yeriyir, mən gedirəm, həmin adam gedir, dayanıram, dayanır. Məsələn, elə adam var, gəlib deyir ki, məsəl üçün, məni güdürlər elə bir ki, elə bir məni televizordan baxırlar, güdürlər, pəncərədən baxıram, elə bilirəm, mənə kimsə həyətdən baxır, güdür. Yəni, bu şeylər, yəni, sarışan hallar nevrozun əlamətidir. Amma bilirsiniz, bu xəstəlik, yəni, çox da belə qorxulu xəstəlik deyil. Bunu müalicə etmək olur, bunun öhdəsindən gəlmək olur. Yəni, ən azından sizdə olan bu fobiyanı psixoloji baxımdan aradan götürmək olar. Eyni zamanda İlham müəllim bəyəq dediyi kimi, kompleks müalicə götürsəniz, bütün bunların hamısı keçib gedən bir şeydir. Bu çox da böyük bir narahatçılıq deyil. Buna görə özünüzü üzməyin. Amma yaxşı olar ki, mütləq mütəxəssisə müraciət eləyəsiniz. Çox sağ olun. Bir də mənim bir sualım var. Mənim 1 yaş 9 aylıq qızım var. O, siz bayaq qeyd elədiniz ki, uşaq danışa bilmir, kimdirsə zəng vurmuşdum, mən qulaq açdım ona. Uşaq məndə 1 yaş 9 aylıqdır, o ata deyir, ana deyir. Yəni, mən ona qorxdum, onu danışmamaq ehtimalı ola bilər. Xanım, o sizin dediklərinizi başa düşür. Məsəl üçün, deyirsən ki, tutaq ki, nəsə mənə verginən, bunu nə isə götür, nə isə qoy, onların hamısını başa düşür. Azdan çoxdan müəyyən heycaları ifadə eləyir, ata deyir. Onda siz buna görə qorxmayın. Yəni, 2 yaşı yoxdur. Onda pasiv nitq formalaşıbdır, birazdan onda aktiv nitq formalaşacaq. Hələ 2 yaşı yoxdur. Əgər 2 yaşı olarsa, 2 yaşı yarına keçərsə, artıq onda həyəcan təbili çalmaq olar. Onu mütləq defektoloqa, logopedə göstərmək olar. Amma indi belə qorxmayın. O xanım dediyi uşaq biraz böyük idi, ona görə biz dedik ki, yəni mütləq onu həkimə göstərmək lazımdır. Aha, çox sağ olun. Sağ olun. Sağ olun, buyurun xanım. Heç bir narahatçılığı yoxdur. Hə, telefon zəyimiz yoxdur ki. Onu da danışaq. Lalə xanım, biraz tez-tez. İlham müəllim, bu siz əslində necədir? Bu imtihanla bağlı olan qorxuların hər birisi, stres, yorğunluq, bunlar hamısı eyni zamanda abituriyentin yüklənməsi ilə bağlıdır. Yəni, uşaqlar çox bolluca informasiya alırlar. Bütün fənlərdən onlar hazırlığa gedirlər. Çox güclü hazırlaşırlar ki, imtihanda çox yüksək bir nəticə toplasınlar. Özü çox vaxtı bu imtihanla bağlı olan narahatçılıq, stres o uşaqlarda daha çox olur ki, onlar biraz daha məsuliyyətli uşaqlardırlar, daha çox oxuyurlar, daha çox məşğul olurlar və fikirlə
fikirləşirlər ki, bu boyda zəhmət çəkməyəcək, əziyyət çəkməyəcək. Bir də mənim çəkdiyim zəhmət, əziyyət hədər gedər. Uşaq var ki, deyir, əşi, girənəm, girənəm, girmərəm, girmərəm. Amma hansı uşaqlar ki, bəli, İlham müəllim, hansı uşaqlar ki, çox da əziyyət çəkmirlər, oxumurlar. Onlar üçün həmin o imtihanın nəticəsi, imtihanın özü belə, görürsünüz ki, çox da onları narahat etmir. Amma hansı uşaq ki, daha çox əziyyət çəkir, onlar narahat olurlar. Bax, burada çox maraqlı məsələ odur ki, abituriyentlər çox vaxtı, İlham müəllim, bunu deyim sonra. Abituriyentlər çox vaxtı, görürsünüz ki, o imtihanın nəticəsini gözlərinin qabağını elə faciəvi formada gətirirlər ki, ona görə çox böyük narahatçılıq keçirlər. Əslində, biz psixologlar çox vaxtı məsləhət görürük ki, imtihanın nəticəsini deyil, gedişatı haqqında düşünsələr daha yaxşı olar. Yəni, o imtihanı mən necə verəcəm, hansı otaqda oturacam, dəfələrlə bunu gözlərinin qabağına gətirsinlər ki, ən azından həmin situasiyaya düşəndə, o qeyri-normal situasiyaya düşəndə, özlərini həmin situasiyada aparmaq üçün lazım olan vərdişlər qazansınlar. Mələ xanım, danışacaq mütləq, əziz abituriyyətlər, diqqətiniz bizdə olsun, əziz valideynlər, abituriyyətlər haqqında mütləq danışacaq. Çünki ən aktual problemdir, qabağdan imtihan gəlir, bu dəqiqə abituriyyətlərin canına titrəmə düşür. Amma bundan qorxmaq lazımdır, bundan zövq almaq lazımdır ki, bu yıl girərəm, girərəm, girmərəm, gələn il girərəm. Şükür Allaha bu günləri Azərbaycanda biliyə, savada çox geniş yer verilir. Odur ki, niyə özünüzü itirirsiniz? Biliyiniz varsa qorxmayın. Mən fəxr edirəm, 700 bal, 600 bal yığanlar var ki bu günləri. Yəni, özünüzü qorxuzmayın. Əgər qorxuzacaqsınsa, qorxan gözə çöp düşür. Telefon zəngi qəbul edək, ondan sonra bundan danışaq yenə də. Alo. Alo. Hər vaxtınız xeyir olsun. İlham müəllim, salamlayırıq sizi. Sağ olun. Ailəmiz adından. Çox sağ olun. Lalə xanımı da salamlayırıq. Çox sağ olun. İlham müəllim, sizə bir sualla bağlı müraciət edirəm. Bayaqdan elə verişinizi izləyirəm. Buyurun. Üzr istəyirəm indi, siz məndən yaşda böyüksünüz. Uşaq məndə 11-ci sinifdə oxuyur İlham müəllim. Allah sağ olun. Mən böyüyəm sizə. Yaşda yəqin məndən böyük olar. Necə yaşınız var? Mənim 40. Siz məndən böyüksünüz, siz nə danışırsınız? Əstəxil, onda bağışsın qardaşım. Sizin 11 yaşında oğlunuz var, mənim oğlumun elə 11 yaşı var. Allah saxlasın. Zarifat edirəm, Allah hamımızın balalarını saxlasın. Əlbəttə ki, mən sizə böyüyəm, mənim 48 yaşım var. Bilirəm, mən sizi ziyarətkarlarda görmüşəm, Beyləqanda. Sonra bu yaxında da Mirvəsumağada görüşdük ailə ilə sizlə. Allah köməyiniz olsun. Sizə mən hazır kimi çox böyük hörmətim var. Sağ olun, Allah razı olsun sizə. Mən xətinizi çox istəyirəm, bütün ailəmizsin xətinizi. Allah sizin ailənizi qorusun, balalarınızı qorusun. Amin, amin. Can sağlığı versin. Lalə xanımı da salamlayırıq. Allah onun da ailəsini, balalarını saxlasın. Amin. Sağ olun. İlham müəllim, üzr istəyirəm yenə. Buyurun, buyurun. Uşaq 11-də oxuyur bizdə, izad. Bax, bayaq dediyiniz bütün proseslər bizdə yaşanır. Evdə atam narahatdır, anam narahatdır, üzr istəyirəm, yoldaşım. Hamız bu, bilirsiniz, bu uşaq daim stres altındadır və imtihan qabağı, sınaq imtihanları olur, planlar olur. Gedir, bal düzü toplayır. Sadəcə biz özümüz çox narahatıq. Siz bayaq qeyd etdiniz ki, bunun üçün xüsusi psixologa müraciət eləmək, yaxınlaşmaq, bunlar əlbəttə eləmək olar. Sadəcə nəyə bilməsin, İlham müəllim? Bütün bunları etsək, bunun müəllim yanlarıdır, hazırlıqlarıdır. Paralel bunları necə aparaq, necə məsələdir? Sizə bir söz deyim. Məsəl üçün, həftənin neçəci günü müəllimlərin yanına gedir evladınız? Bütün günü. Bütün günü. Saat neçədən neçəyə qədər? Saat 8-də orta məktəbdir də, 2-də dərsi qutarır və həftənin 6 günü, 2-dən 4-də kimi birdir, məsələn, gəlir yarım saat, 1 saat dinləyir, 6-dan 8-də kimi o birisidir. Lab psixologlarla danışıb, saat 6-dan 8-dən sonra lab 1 saat, həftədə 2 dəfə, 3 dəfə sizin uşağı götürmək olar və inanın ki, orada yorğunluğu da çıxar. Və onun stresi də götürürlər, depresiyadan da uzaq olar və onun əgər belə bıraxırsansa, 400 bal toplayarsa, 500 bal toplayarsa, psixologla məşğul olarsa, inanın ki, ürəyiniz istəyən balı toplayar. Çünki uşaq nə qədər özünə güvənsə, nə qədər stresdən uzaq olsa, biliyi də yadda qalacaq və zihni də daha da inkişaf edəcək. Çünki o uşaq ürəyində bu günlər hazırlığa gedə-gedə evdəki o streslər uşağa sirayət edir. O uşaq elə bir ağır bir yükün altında. İnanın ki, imtihanları verirlər və sonradan uşağın psixologiyasında böyük dəyişiklik olur. Çünki qorxu altında olur bu. Sadəcə bu müəllimlərin yanına gedə-gedə, xahiş edirəm, həftədə 2 dəfə heç olmasa psixologlarla görüşsünlər sizin evladlarınız. Və görəcəksiniz ki, evladlarınızın həmi fiziki, həmi zihni, həmi psixoloji durumunda ən qədər fərq olacaq. Bildim.
İlham müəllim, bir söz olsun. Bəs bu əlavə psixoloq yanına gəlmək, bunun zehnində əlavə yükləmələr yaratmaq? Daha əksinə, əksinə o yükün mənfi enerjisini boşaldır, müsbət enerji ilə yüklənir, daha da güclənir. Sabaha hazırlığa daha da inamdan gedir. Düzdür mü, Laləxan? Bilirsiniz, İlham müəllim, biz hər dəfə bu imtihana gedəndə biraz artıq dərslərdə çox elə güclü hazırlaşmır. Ancaq müəllimləri ilə danışıram, bunun orta məktəbdə direktoru ilə danışıram, hamı razılıq edir bundan. Amma dərsə oxumaq səviyyəsi məni qan etmir. Çox qısa müddət. Qardaşım, sizin 40 yaşınız var, Allah sizə 11-ci sinifdə oxuyan qismət eləyib evlad. Oğlandı da, hə? Bəli, Nicatdadır. Nicatdır, Allah saxlasın. Çox son. Necə deyim, Nicatına çatsın. Amin. Amma siz onu sıxmayın, nə bada sıxasız. Və bu günləri evladların sıxıb, evladlarının təpəsinə döyə-döyə oxutduran valideynlər birazdan öz təpələrinə vuracaqlar, başlarına vuracaqlar, qafazı vuracaqlar ki, mən evladımın psixologiyasına nə qədər ziyan vurdum. Yəni, onlara ürək-dirək verə-verə, onları, necə deyim, nəyəsə şirinlikləndirərək, onları qorxutmadan, hürkütmədən hazırlaşmaq. Çünki həyat onsuz da qəlizdir. Bu həyatda onların çiğninə siz görün, bizim proqramımız nə qədər çətindir, nə qədər qəlizdir və bu uşağın beyni kompüter deyil. Kompüterə bu ağır nəsə əlavə yüklər yükləyəndə baxırsan ki, yükləmə çox ağır-ağır gedir. Niyə görə ki, onun proqramı çoxdur. Uşağın da beyninə onu yükləyəndə bu beynin inkişafına, zihninə olduqca təsir eləyir və mənfi təsir göstərir. Odur ki, mənim qardaşım, mütləq psixologlarla əlaqə saxlayın, evladlarınızı üç olmasa həftədə iki dəfə psixolog yanına göndərin. Onda xeyirli olacaq inşallah. Oldu. Sağ olun, minnətdaram sizə, diqqətinizə görə. İlham əlim, mən də bir ürəmə demək istəyərdim. Yəni, bilirsinizmə, çox tamaşaçımız qeyd elədi. Dedi ki, bizim ailəmizdə də çox belə gərgin vəziyyətdədir insanlar. Yəni, əslində, bilirsiniz, uşaq min bir hisslə, emosiyayla hiss edir ki, mənim babam necə emosiya keçirir, nənəm necə buna münasibət bəsləyir, anam necə münasibət bəsləyir. Əslində, bunların hər birisi uşağa dəstək olmalıdır, mənəvi dəstək olmalıdır. Onu elə etməlidirlər ki, uşaq hiss eləsin ki, hər şey yaxşı olacaq, hər şey rahat olacaq, özünə güvənsin, inansın, yəni bilsin ki, o nəsə bir şey edə biləcək. Yoxsa onunla hətta görürsünüz ki, belə gərgin söhbətlər edən valideynlər olur abituriyyətlərlə və bu da görürsünüz ki, abituriyyəti çox pis təsir eləyir, psixi pis təsir eləyir. Ona görə mən məsləhət görərdim ən azından ki, valideynlər biraz daha səbirli, daha təmkinli olsunlar, daha anlayışlıqlı olsunlar öz övladları ilə. Ən azından bu ərəfədə. Yəni, imtihanın nəticəsindən asılı olmayaraq, onlar hər dəqiq övladlarına bunu bildirsinlər ki, sən mənim övladımsan, sən mənim ən sevimli övladımsan. Onu deyəcək, Laila xam, onu deyəcək. Amma zənginizi qəbul edir, ondan sonra xayiş edirlər. Məni öldürürlər ki, zənglər həddindən artıq çoxdur bütün bölgələrdə. Sizə görə hamı zəngir, Laila xanım. Alo. Alo. Salam mələk, axşamınız İlham müəllim. Hər vaxtınız xeyir olsun, salam mələk. Necəsiz, nə var, nə yox? Sağ olun, siz necəsiz? Şükür, yaxşı, qonağımızda salamlayıram. Sağ olun. İlham müəllim, mənim şikayətim yoxsuzluqdan da özümdə elə bir bronxial asma xəstəsiyəm 17 ildir. Onunla əlaqədərdir, ya stresinlə əlaqədərdir. Gecələr yata bilmirəm, bədənim yatır, beynim yatmır. Səhərəcən öz-özümə danışıram. Heç mənə aidiyyəti olmayan bir şeylərdən fikirləşirəm, danışıram. Bu nə ilə əlaqədar olar, əsəblə əlaqədar olar? Nə işləyirsiniz? İşləyirsiniz mi? Bəli, işləyirəm. Nə işləyirsiniz? Dükanda işləyirəm. Ailəniz var? Bəli, ailəliyəm, 3 evladım var, 37 yaşım var, 22 yaşında 3 qızım var. Allah saxlasın, Allah saxlasın. Çox sağ olun, sağ olun. Bəs nə probleminiz var ki sizin, bax belə, bəlkə evsizlikdəndir, bəlkə nə bilim nədəndir, bəlkə nəsə bir problem var, onu götür-qoy eləyirsiniz ürəyinizdə? Və balalarınızı yerbə-yer eləməkdən, nə bilim, adam var ki, qızı var, məsələsən, deyir, ay Allah, görəsən, hara düşəcək, ay Allah, görəsən, mənim qızım kimə gedəcək, ay Allah, görəsən, yaxşı adama düşəcək, yoxsa pis adama rast gələcək, hə? Ola bilir, belə şeyləri düşünürsün? Yox, mənim, elə şeylər fikirləşmirəm, yəni Allaha şükür, evimiz var, işimiz var, hamımız işləyirik. Belə elə də problemimiz yoxdur. Prosto özümün səhhətimlə bağlı biraz beynimdə çox elə bil, heç mənə bir aidiyyəti olmayan bir şeyləri fikirləşirəm, danışıram. Onda siz həssassınız həddindən artıq.
Ne bileyim, İlham Bey, mesela süfrede oturup hamımız çörek yiyir ya. Kimisə ağız, mesela tüm hərəkəti, qaşığın səsi elə bil mənə xoş gəlmir. Əsəblərimə toxunur. Əsassız, bəli, bəli. Dururam, ya nimçə sındırıram, ya əsəbləşirəm, çıxıram çölə. Belə elə bil boğuluram, havam çatmır. Yaxşı, onda deyin, həyat yoldaşınızın sizə qarşı münasibəti necədir? Vallahi yaxşıdır, çox belə sakit adamdır. Yaxşıdır, ola bilməz yaxşı olsun, inanmıram. Vallahi yox. Vallahi yo yo, Allah haqqı. Həyat yoldaşınız sizə qarşı münasibəti yaxşı olsa, siz belə aqressiv olmazsınız. Vallahi yo, yaxşı, belə gözəl insandır. Deyərsən ki, ürəyimi çıxardım, verim ona. Elə bir insandır. Yəni ki, ona mənim şikayətim yoxdur. Uşaqları da həmçin elə. Görürsən, nəsə özümdə qapanıram özümə. İstəmirəm bəzi vaxtları heç kəsi görəm. Girirəm otağa, söndürürəm ışığı. Sifətimi kastinka ilə bağlayıram ki, bən sakitcilik olsun. Bax, məndə problemlər bunlardır. Yaxşı, deyirsiniz, siz mağazada satıcı işləyirsiniz də, hə? Bəli, öz dükkanımızdır. Yaxşı, öz dükkanınızdır. Bəs onda alıcılarla rəftarınız necədir? Bax, bir dəfə... Hə? Bax, bir dəfə, iki dəfə, məsəl üçün, sual verir. İkinci sual verəndə öz-özümü əsəbləşirəm. Malın birini görsədəndə, ikinciyə səbrim çatmır ki, o adamın bən ikinci mal təqdim eləyəm görsədəm. Nə satırsınız? Qadın geyimidir. Yaxşı ki, qab-qaşıq satmırsınız, yoxsa o ağzıların təbəsinə çırparsınız. Xanım, Lalə xanım bir deyək, gəlsin, Lalə xanım, buyurun. Əslində, İlham müəllim, zarafat edirsiniz ki, xanımın könlü açılsın, mən bunu bilirəm. Bəli, bəli. Bilirsiniz, xanım, siz əslində, ola bilər ki, çox böyük sarsıntılar keçirmişsiniz, siz indi onu ifadə eləmirsiniz. Bax, keçirdiyiniz sarsıntılar sizdə müəyyən mənada iz buraxıb. Siz elə bir həyatdan həzz almırsınız, zövq almırsınız. Bax, ona görə siz deyirsiniz ki, mən başımı bağlayıram, qapanıram, istəmirəm tutaq ki, kimlənsə ünsiyyətdə olam. Demək, sizi nəsə içinizdə sıxan bir məsələ var. Bax, bu məsələni... Nəsə iz qoyub. İz qoyub, bəli. Bax, bu məsələni açıb aydınlaşdırsaq, bu məsələnin kökünü tapa bilsək və sizin həmin o məsələyə münasibətinizi dəyişə bilsək, sizin əhvalınız da dəyişəcək, ruhunuz da dəyişəcək, həyatınız da dəyişəcək. Bilirsiniz, siz əslində bu dəqiqə həmin o məsələdən yığılıb qalmış bir insansınız. Elə bir sizin içinizdə bir sandıq var. Həmin o sandığı o qədər doldurmuşsunuz ki, heç boşaltmamışsınız. Ona görə də indi dəfələrlə nəsə bir balaca bir hadisə, bax, deyirsiniz ki, adicə ikinci səfər məndən kimsə nəyisə soruşanda hətta paltarı belə satmaq istəmirəm. Siz ona görə ki, həmin o məsələlərə aydınlıq gətirməmsiniz. Nə qədər ki, o məsələlərə aydınlıq gətirməyəcəksiniz, o yükünüzü boşaltmayacaqsınız, siz belə olacaqsınız. Amma çox yaxşı olar ki, bax, psixologa müraciət eləyəsiniz, psixologla birlikdə həmin o məsələni açasınız. Hərdən görürsünüz ki, elə pasiyentlər var, İlham müəllim, müraciət eləyirlər bizə. Deyirlər ki, məsəl üçün, mənim problemim budur və mən buna belə münasibət bəsləmişəm. Əslində, baxırıq ki, heç də obyektiv münasibət bəsləməyib. Həmin anda elə bilir ki, bəslədiyi münasibət düz münasibətdir, amma düzgün deyil. Və yaxud nəyəsə görə özünü günahlandırır. Niyə belə elədim, belə etməməli idim, başqa cür edəcəkdim. Yəni, bax, bu məsələləri aydınlıq gətirmək lazımdır mütləq içimizdə. Aydınlıq gətirsəniz, xanım, sizin hər bir probleminiz həll olunacaqdır. Bilirsiniz, xanım, indiyənəcən mənim nə rəfiqəm olmayıb, nə padurkam olmayıb. Ona görə ürəyimin sirrini heç kəsə aça bilmirəm. Nəsə bir məni sıxan olanda, nəsə bir narahatçılıq olanda qapanıram özümə. Heç kəsə içindəki dərdimi deyə bilmirəm ki, məni bu problem sıxır, məni bu dərd sıxır. Heç kəsə onu deyə bilmirəm. Bəli, bəli, əsas məsələ budur, xanım. Siz ailəsiz insanlara biraz etibar edin. Ailədə də heç kəsə demirsiniz ki, birdən onları yükləyərəm. Onda mütləq siz psixolog yanına gəlin. Bax, şəxsən xanım, mənim neçə illərdir veriliş aparıram. Mənim nə problemim olanda? Hər verilişinizə də baxıram. Çox sağ olun. Bax, ailəmdə də, evimdə də, hər bir nəyim varsa tamaşaçıların göz qalı. 9 milyon Azərbaycan xalqına, artıq 10 milyon. Mənim nə problemim olanda Azərbaycan xalqı hamısı bilir. Toyumu da, nə bilim, yasımı da, ad günümü də və ağlayanda da cəmaatın qarşısında ağlayıram. Və nə işim varsa hamıya bildirirəm. Yəni, sizə bir söz deyim. İnsan, insan demirəm siz, məsələn, biz üzdə olan adamlarıq. Amma sizin mütləq mənəvi də ola bilsin ki, deyirsiniz, yoldaşınız çox gözəl insandır. Bəli, bəli. Amma yoldaşınız gözəl insandır, gözəl ailə başçısıdır. Amma ola bilsin ki, yoldaşınız sizin ürəyinizi hələ ram elə bilməyib və sizin ürəyinizə girməyib. Onun üçün də sizin ürəyiniz bağlı qalıb.
Ve onun için de size özünüzü tek, ne olsun aileniz var, uşağınız var, ama her şeyiniz ola ola özünüzü tənha hissediyorsunuz, tek hissediyorsunuz. Bəli, özünü çok kapalı. Onun için de hanım, siz mütləq psixologa müraciət edin ve inşallah kısa müddətdə siz bu yüklərdən azad olacaksınız. İnanın ki. Çok həkimlərə müraciət eləmişəm. Çok hanım, həkim seni eləyəcək. Malicə götürmüşəm. Yuxu iğnəsi vururam, yuxu dərmanı içirəm. Yenə də ki, beynim yatmır, oyaq qalır. Xanım. Haydın. Canınız bir bala, sizin şuur altı var ha, şuur altı. Bəli. Orada ilişib qalan o... Onları təmizləmək lazımdır. Nələrsə bir orada, bir də qəlbdə. Deyirlər ki, filan kəsin ürəyi ağrıyır. Aparırlar kardiyologun yanına, kardiyogramasını çıxardırlar, görürlər ki, heç ürəkdəndir. Amma deyirlər, filan kəsin qəlbi ağrıyır. Yəni, sizin qəlbiniz ağrıyır, sizin ruhunuz ağrıyır. Sizin qəlbinizin və ruhunuzun açarı yalnız və yalnız psixologdadır. Onu danışıb və mənən, ruhən düzələsiniz. Çox sağ olun, zənginiz üçün minnətdarıq. Sağ olun, sağ olun, sağ olun. Lalə xan, bax görürsünüz, ne kadar başa salırıq ki? Ay valla, sənin dərdin psixologdur da. Bəli, psixologa getməli. Həkim gecəsə, dərmanları yazsın, ne edəcək sənə? Bəli, və bir də görürsünüz İlham müəllim, çox maraqlıdır. Bax, ailələrimizin çoxunda belə məsələ olur. Qadın deyir ki, tutaq ki, hansısa bir problemin var. Yoldaş deyir ki, həşi fikir vermə, çıxıb gedəcəkdir. Məsəl üçün, bir qadın ona başa salmağa çalışır və yaxud ki, tutaq ki, əks, məsəl üçün, kişi qadınına başa salmaq istəyir ki, bu problemin belədir. Qadın deyir ki, həşi fikir vermə keçib gedəcək. Fikir vermə necə ola bilər ki? Məsəl üçün, İlham müəllim, tutaq ki, siz toya gedirsiniz və şalvarınızın ətəyi cırılıbdır. Buna fikir verməmək olarmı? Yox. Olmur, düzdür. Ürəyi ağrıyan bir insanım. Siz çox gözəl dediniz. Əgər bunun ürəyində qəlbində bir problem varsa, narahatçılıq varsa, ən azından olar mı ki, yoldaş desin ki, yoldaşına ki, gəl bir gedək psixolog yanına. Çox, bu dəqiqə çox belə ailələrimiz var ki, gəlirlər psixolog yanına qadınlarımız. Deyirsən ki, həyat yoldaşını da gətir, deyir ki, yox, yox, həyat yoldaşım bilsə, çox böyük problemim olar. Eləsi də var, gəlir, deyir ki, amanın günündür, mən gəlirəm, şeydir, bilməsin də mən bura gəlirəm, elə bilərlər ki, psixəm, dəliyəm. Amala, dəliyə psixolog lazımdır, dəliyə psixiatr lazımdır. Bütün Azərbaycana deyirəm, bütün insanlara psixolog lazım. Lalə xan, məsələn, mənə deyirlər ki, telefon bağlantısı var. Buna fikir verməmək olar. Olar. Onu zəngimizi qəbul edək. Alo. Alo. Bəli. Axşamınız xeyir. Axşamınız xeyir. Qonağınızı salamlayıram, İlham əli. Sağ olun, çox sağ olun. Biz mən qızıma gələ sual vermək istəyirəm. Buyurun, buyurun. Mənim qızımın 26 yaşı var. Aha. Onda bilirsiniz, belə qan görəndə halı dəyişir və yaxud biraz həyəcanlananda görsüz əlləri ağarır, vəziyyəti dəyişir, gözün qabağı qaralır, qulaqları biraz qarlaşır. Niyə bəs qan? Nə ilə ola bilər bunu? Yox, niyə bəs qan görəndə? Valla, mən də bilmirəm də, yəni o metsestralığı bitirib də, o kurslarda zat da gedib... Belə qanzat görəndə... Qorxubdur, sadəcə olaraq qorxub. Sadəcə ilə qandan qorxub. Qandan qorxub, onun üçün də... Uşaq vaxtından deyəndə ki, ailə qurmamışdan öncə də belə olmuşdu onda bir-iki dəfə. Belə hallar olmuşdu. Bəs mən əgər bunda belə hallar... Xanım, əgər belə hallar oldusa, bəs niyə üçün bunu tibb bacısını oxumağa göndərdiniz, əgər bu qorxurdusa? Yəni, o vaxtı hələ, deyim sizə, qan görməmişdi, deyim ki, qandan qorxurdu, mən də onu oxuturmayım. Amma biraz nədənsə həyəzanlanırdı, narahatçılıq keçirdirdi, görürdüm, əlləri ağarır, deyirdim, nədir, yəni, özü pis edirsən, deyirdim, hə, deyirsən, gəlir mənə təsiri. Bilmirəm, ürəyi ilə əlaqədardır. Yox, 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 o ürəyi ilə əlaqədədir, xanım, sadəcə qorxur. Qorxubdur, bəli, bəli. Buyurun da, buyurun. Bax, deyirsiniz, xanım, bir neçə dəfə deyirsiniz, hələ ailə qurmamışdan qabaq da olubdur onda. Deməli, qızınız nədənsə çox bərk qorxub. Bu qorxu onun içində zaman-zaman yaşayıb, o qorxu onun içində böyüyüb, bəlkə də ola bilər fobiya halına artıq alıbdır. Bəli, bəli, elə fobiya halına. Bəli, ona görə də bilirsiniz, bu məsələyə elə-belə baxmaq lazımdır. Hətta üzrünüzdür, Lalə xan, ola bilər ki, onun qızı bu günləri televizorda, filmlərdə hətta qan görürsə, o dəqiqə reaksiya verər, əlləri ağaracaq, sifəti ağaracaq, elə bir özünün qanı qaçır, əsmə olur, ürəyində titrəmələr olur. Bunlar hamısı fobiyadır, qorxu fobiyasıdır. Və bunun da müalicəsi var, yəni psixoloji müalicəsi var, korreksiyası var.
müraciət edin, gəlin, köməklik etmək olar. Mən sizin nömrənizi istəyərdim, götürürüm. Prodüsürdən götürün, xanım, çox sağ olun. Zənginizə görə prodüsürdən götürüb əlaqə saxlaya bilərsiniz. Lalə xanım, bax görürsünüz ki, çox vaxt insanlarda belə bir hallar baş verir. Əsasən də, bax, gəl açıq danışaq ki, bax, bu günləri biz abituriyyətlərdən danışmaq istəyirdik də. Mən yenə də, məsələn, valideynlərə demək adam, bilirsiniz nədir? Evlatlarınız düzdür, hamısı oxusun, düzdür. Bu günləri onsuz da Azərbaycanda şükür Allaha ali savad alanların sayı hesabı yoxdur. Şükür Allaha Azərbaycanda təhsil sistemində heç bir problem yoxdur. Hamı imtihan verib qəbul olurlar. Amma sadəcə imtihan verib qəbul olandan sonra bu keçirdiyi streslər, valideynlərin stresləri evlatlara hopur və o stresləri evlatlar çiynində aparır. Və ailə məktəbə girəndən sonra görürsən, birinci kursu qutarır, uşaqda müxtəlif qorxular əmələ gəlir, müxtəlif xəstəliklər əmələ gəlir və bu xəstəlikləri də araşdıranda gəlib çıxır imtihan vaxtı qorxuya, depresiya və fobiyalara gəlib çıxır. Düzdür mü? Zəngimizi qəbul eləyək, bu suala cavab verin zəhmət olmasa. Alo. Salam. Salam. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Sizə yuxusuzluq bağlı problemi narahat edirəm. Nədir? Yuxusuzluq bağlı. Aha, buyurun. Bir ay olur belə də, yox, gecələr yatmırıq. Aha. Yox, yuxulamıram, həkimlərə gedirəm deyə stresləndir. Aha. Da bir də dərman deyirəm, heç xeyri yoxdur da. Aha. Neyə bilərəm ondan? Ailəlisiniz? Bəli, ailəliyim. Nə baş verib də, nəsə baş verib? Nəsə baş verib ailənizdə? Xeyr, elə baş verib, məsələn, bir xəstə görürəm, bir... Xəstə yox, heç həyat yoldaşınızla sözünüz, söhbətiniz olur mu evdə? Yox, xeyr. Bəs nədən? Nəsə də narahat oluram, bir şey görürəm, kimsə xəstə oldu, ona baxdı, narahat oluram, stres seçirəm. Həssasdır xanım, hər şeyə necə deyək? Hər reaksiya verəm. Hər şeyə reaksiya verəm. Ana tərəfində, məsələn, ata tərəfində, ər tərəfində, nəsə bir baş verəndə bu xanım hətta bütün kimsənin hansısa bir xəstəliyə düşər olsa onu ürəyində fikirləşir. Belə çox götür qoy eləyir ürəyində hər şeyə. Çoxdan maliyyəlidir xanımımız? Bəli. Neçə ildir? Neçə ildir xanım? 3 il. Onlar, Lalə xanım, bu xanıma artıq, xanım, çox sağ olun zənginizə görə, bizim 2-ci dəqiqə vaxtımız qalıb. Xanım, sizin sualınıza biz gələn həftənin 3-cü günü cavab verəcəyik, mütləq. Mütləq cavab verəcəyik sizə. Yadınızda saxlayın, hörmətli prodüsorumuzdan, rejissorumuzdan xahiş edirik ki, bu zəngi bizə yenə də calaşdırarsın. Xahiş edirik, qeyd edin bu zəngi. Gələn həftənin 3-cü gün bizə calaşdırarsın bu zəngi. Lalə xanım, bizim verişimizə gəldiyiniz üçün sizə özləri minnətdarlığımızı bildiririk. Sağ olun ki, bizim verişimizə gəldiniz. Mən də sizə təşəkkür edirəm. Space kanalına təşəkkür edirəm ki, bizə imkan yaradır, biz psixologlara imkan yaradır, biz bu verilişlə insanlarımızı, xalqımızı marifləndiririk. Siz sağ olun ki, gecənin bu vaxtı bizim verişimizə gəlirsiniz və siz sağ olun ki, bütün insanlara dəstək olursunuz, psixoloji dəstək olursunuz. Bu günləri vardan, dövlətdən, maddiyyatlarından çox mənəvi dəstək olmaq, inanın, həm Allahın yanında, həm bizim dinimizdə, həm də ki, insanların yanında çox xeyrxalq iş görmüşsə, Allah sizin evladlarınızı xoşbəxt eləsin, sizə can sağlığı. Və beləliklə, sizə sağ olun, sağlıqla qalın deyirəm. Qoy Allah bütün Azərbaycan xalqını qorusun. Gecəniz xeyrə qalsın. Gələn həftə görüşərik inşallah.